Məzarının başucunda oturmuşam. Çoxdan buradayam. Soyuqdur, donmuşam. Deyəsən tərpənmək istəmirəm. Başdaşın dayı şəklinə baxıram. Gülümsəyirsən. Amma bəbəklərinə hopub bədbəxtliyin. Bu şəklini mən çəkmişdim fotoaparat hədiyyə olunan gün. Mənə onu səndən daha çox dəyər verdiyim qadınlardan biri bağışlamışdı. Çox sevinirdin, çünki ilk dəfə idi sənə gəl şəklini çəkim demişdim. Qaçaraq saçlarını qaydaya saldın, paltarını dəyişdin. Mən isə qışqırdım, tez ol, yoxsa çəkməyəcəm. Bu sevincini də sənə çox gördüm. Gözlərin doldu. Vecimə də olmadı. Şəklini çəkdim. Sən bilmədin niyə. Sadəcə gülümsədin. Axı şəkil çəkəndə hamı gülümsüyür. Şəklinin surətini çıxardıb gətirənə qədər səni nə qədər yalvardım. Külək əsir. Evə getmək istəmirəm. Başımın tacı. Ey, görəsən bunu son dəfə nə vaxt demişəm sənə? Deyəsən heç vaxt. Bunu demək üçün ölməyini gözlədim. Amma sən çox dedin. Səni həmişə ən axırıncı yerə qoydum. Başqalarına deyə bilmədiyim acı sözləri sənə dedim. Özlərinə tüpürmək istədiyim qiymətsiz insanlara vura bilmədiyim şillələri həmişə sənə vurdum. Səni çox alçaltdım, təhqir etdim. Hamıya xoş gəlim deyə özümə taxdığım mədəni insan maskasını bir tək sənin yanında çıxarırdım. Bütün uğursuzluqlarımın acısını səndən alırdım. Adını kişini kişi edən qadındı qoyurdum. Kişiliyimi təkcə sənə sübut etməyə çalışırdım. Adını hər kim çatır qoyurdum. Vuran əlimin, deyən dilimin, sözümün keçər olduğunu təkcə sənin yanında göstərə bilirdim. Ən gözəl sözləri sənə deməyi çoxdan tərk etmişdim. Adını ət tökənlik qoymuşdum. Amma kənarda, internetdə, orada-burada başqa qadınlara bol-bol xoş sözlər deyirdim. Adlarını oğlan adı ilə qeyd edib gecələr onlara gizli-gizli SMS-lər yazırdım. Sonra onların başqalarının maşınında boylandıqlarını görəndə adını xəyanət qoyurdum. Səni tez-tez ağladırdım, ehtiyaclarını qorxa-qorxa deyirdin. Göz yaşların yanaqlarını islatmağa başlayanda yenə bayquş başladı deyirdim. Ağlamağı belə çox görürdüm sənə. O evə getmək istəmirəm. Ən böyük qəbirstanlıq evimizdir. Evimizin hər şeyi sən imişsən, oğlumuzun suallarına cavab vermək. Çox çətinmiş. Mən elə bilirdim, təkcə çörək qazanan əziyyət çəkir. Dünən ən sevdiyim köynəyimi yumaq istədim. Nə qədər çətinmiş. Ləkəsi getmədi. Heç vaxt səliqə ilə ütülədiyin köynəkləri geyinəndə sənə minnətdar olmurdum. Onlara başqa qadınların ətri hopanda vicdanım sızlamırdı. Mənim sevdiyim yeməkləri bişirəndə heç sənə sağ ol demirdim. Sən heç yorulmurdun, heç bezmirdin mənə mənim istədiklərimi verəndə. Həmişə yedim, doydum. Təşəkkür etməyi ağlıma belə gətirmədim. Kaş sağ olaydın, bir quru çörəyi gətirib qoyardın qabağıma. Əllərindən milyon dəfə öpüb həyatımın dəyəri, çox sağ ol, təşəkkür edirəm deyərdim sənə. Yatağıma girmək istəmirəm. Gecələr o yataq sənə qadınlığını unutdurdu. Həmişə təkcə özümün nə istədiyi mənim üçün vacib idi. Sənin nə hiss etdiyini heç ağlıma belə gətirmirdim. Ya arxamı çevirib yatırdım, ya da başım ağrıyırdı. Mən səninlə bəyənmədənmi evlənmişdim?